Ayıns istər televiziya, istərsə də radio olaraq bir çox ölkələrə imza atıb. Pəmiristunika günü həm də Ayıns Çemin ad gününün ərəfəsində 20 yanvar hadisələrini əksrolunmuş Qanlı Yanvar filminin təqdimatı Rusiyanın paytaxtında baş tutub. Rejissor Vahid Mustafaevın lenti aldığı filmin təqdimatının məhz bu bayram ərəfəsi reallaşması da əbəs yerə deyil. Müstəqil radio qurmaq üçün müstəqil ölkə lazımdı. O azad ölkə isə qan bahasına quruldu. 90-cı ilin 20 yanvarında olduğu kimi filmin təqdimatı Rusiya paytaxtının ən iri ilik satırlarından birində. Hər bir Azərbaycanlı üçün çox əziz adı olan Bakı Kino Teatrında baş tutdu. Azərbaycanın Rusiyadakı səfirlik təşkilatçılığı ilə keçirilən filmin Moskva premyerasına aralarında jurnalistlər, xüsusiləslərin də olduğu minə yaxın tamaşaçı vardı. Onların çoxu Vahid Mustafaevi 2003-cü ildə Moskvada nümayiş etdirilmiş Xoca filmindən sonra tanıyır. Düz demək istəyirəm ki, film çox təsirlidir, çox yüksək peşəkarlıqla hazırlanıb aktörler çok güzel oynayır ve ben bütün bu filmin yaratıcılık heyetine dərin təşəkkürümü bildirmək istərim. Ümumiyyətlə müstəqillik uğrunda müstəqillik uğrunda bütün ölkələr savaşıblar və bütün ölkələr şəhid veriblər. Bu günlərüm Rusiyada bu filmin nümayişi ə, çox ə, mənalı bir hadisədir. Ona görə ki Rusiya özü də 90-cı illərin əvvəlində Azərbaycandan sonra ə, müstəqillik qazanıb və ə, Sovet imperiyasından azad olub. Ona görə də ə, mən ə, eyni zamanda Azərbaycan qəhrəmanlarına da Rusiya qəhrəmanlarını bütün dünyada azadlıq, müstəqillik uğrunda vuruşan və həyatlarını hədiyyə verən şəhidlərə, qəhrəmanlara Allah rəhmət eləsin demək istəyirəm.